Şamaxıda ikinci üzüm və şərab festivalına start verilib. Festivalın açılışı Meysəri kəndində baş tutub. Festival biri-birindən maraqlı təqdimatlar və şərab nümayişi ilə yadda qalıb. Şamaxıda ikinci üzüm və şərab festivalının keçirildiyi ərazidə, Meysəri kəndində festivalda ölkənin müxtəlif bölgələrindən üzüm emalı və şərab zavodları tərəfindən müxtəlif növ şərablar təqdim olunur. Festivalda müxtəlif çeşidli şərabların nümayişi iştirakçıların marağına səbəb oldu. Qarahatdan çıxardırlar, çox maraqlı bir dadı var. Bəndim, özümə də bir dənə butulka almışam. Festival hələ yeni başlamağına baxmayaraq, sevindirici haldır ki, insan axını artmaqdadır. Ümid edirik ki, bu iki gündə yerli şərab istehsalçılarının məhsulları bir-birindən seçiləcək. Bu qara qarahatdandır. Harada istiqam? Novxanıda. Novxanıda istehsal edirik. Məhsul gəlir Qusardan. Ancaq istehsal edirik bağda, Novxanıda. Festivalın keçirilməsində məqsəd isə Azərbaycanın beynəlxalq səviyyədə yerli üzüm sortları və şərab növlərinin mövcudluğu nəzərə alınmaqla şərabçılıq turizminin beynəlxalq səviyyədə təqdimatıdır. Uzun illərdən sonra ilk dəfə olaraq Qarabağda, Toğda yetişdirilən Azərbaycanın ən qədim yerli texniki üzüm sortu hesab olunan Xındoqna üzüm sortundan alınan yüksək keyfiyyətli qırmızı süfrə şərabı da iştirakçılara təqdim edildi. Qarabağda Tuğ qədim şərabçılıq ənlərinin yaşadıldığı bir yerdir. Təəssüflər olsun ki, işğal dövründə orada üzüm bağlarının əksəriyyəti məhv edilmişdi, vandalizmə məruz qalmışdı. Ancaq çox qısa müddət ərzində Dövlət Turizm Agentliyinin digər müvafiq dövlət qurumları ilə əməkdaşlığı sayəsində orada üzüm bağları yenidən bərpa olundu. Sərgi, əyləncə, piknik, suvenir, kulinariya kimi zonaları olan festival ərazisində ziyarətçilər yerli və xarici istehsalçıların şərab məhsullarını dequstasiya edə, həmçinin bəyəndikləri məhsulu əldə edə bilirlər. Festival çərçivəsində musiqili proqram və müxtəlif əyləncələr təşkil olundu. Günel Şahmalı qızı Rəşad Vəkiloğlu, Nurlan Şahbazov, Space Xəbər, Şamaxı.